Salam, biz yenə STEAM İnnovasiya Mərkəzindəyik. Bizi çox maraqlı təcrübələr gözləyir. Bizi izləməyə davam edin. STEAM İnnovasiya Mərkəzinin 4 mərtəbəli binasının ilk 3 mərtəbəsi elm muzey konseptində hazırlanıb. Qonaqlar 4-cü mərtəbədə müxtəlif STEAM modullarının məzmununa uyğun fəaliyyət zonası ilə tanış ola bilərlər. Mərkəzdə aviasiya məkanı, klassik Newton, uşaqlar üçün Newton, konferans, oyun, konstruksiya, ideya emalatxanası, Evrika klassik otaqları, robotların hazırlanması laboratoriyası, 3D holoqram, VR-AR otaqlar, STEAM TV studiyası və elm teatrı üçün geniş zal mövcuddur. STEAM layihəsinin əsas məqsədi 21-ci əsr bacarıqlarını formalaşdırmaq, müxtəlif proqramlaşdırma dillərinin köməyi ilə onların müasir İKT avadanlıqlarından istifadə qabiliyyətlərini yüksəltməkdir. Hər millətin tərəqqisi və fəaliyyətinin başlıca amili elm və əxlaqdır. Abdullah Şaiq. Bunlarla nəsə qurmaq olar. Görsən, nə edə bilərik? Bunların bəzilərində konnektorlar var, bəzilərində yoxdur. Uşaqlar, sizi İnnovasiya Mərkəzində təkrar görməyə çox şadam. Keçən verilişdə biz sizlərlə artıq bu otaqdakı digər eksponatları inşa etmişdik. Xatırlayırsınız hansıları idi? İqlu, körpülər və kub. Soma kubu idi. Bəli, biz hətta Soma kubu vasitəsilə IQ testi keçirdik və siz çox yaxşı bacarmışdınız bunu. İndi isə biz yarımçıq qalan, bitirmədiyimiz otaqda son eksponatımız trek tikəcəyik bu borularla. Sizcə bunu necə inşa etməliyik? Biz bu trek necə düzələcək? Boruları Borularımız var. Boruların hansıdakı konnektorlar görmüşdüm. Bəlkə onlarla birləşdirmək olar. Bəli, hətta adını belə bilirsən Abbas. Onlar konnektorlardır, boz rəngdə olan. Uşaqlar, treki inşa etmək üçün hansı nöqtədən başlayaq? Qərar verdiniz? Bəlkə oradan başlayıb paralel Olar bu küncdən başlamaq istəyirsiniz. Başlayaq. Bizim stepimiz var. Step vasitəsilə hündürlüyü artıra bilərik. Tutacağı onun üzərinə yerləşdirərək istifadə edə bilərsiniz onu da. Elmi təfəkkürdə həmişə poeziya elementi olur. Albert Einstein. Hündürlüyə, belə deyim ki, çatacağıq və bunun nəticəsində sürətimiz daha da artacaq. Başlanğıc nöqtəmizi daha hündür edə bilərik. Bəlkə 2 stepi üst-üstə qoyub üstünə birinci dirəyə qoyaq, daha sonra stepin sayını azaldaraq sürəti artıraq. Məncə də çox hündür olar. Əslində, mən başqa şey düşünürəm. Dəmirlərin yerini dəyişmək mümkündür. Yəni, hər birində dəmiri daha aşağı qoyaq. Bunun nəticəsində heç stepə ehtiyacımız da olmaz. Ya da stepi də istifadə edərik, birlikdə hamısını qoyarıq. Məsələn, sən birinci onu da yerləşdirir. İçin qoysaq çox hündür olar da. Onda Sən yerləşdir, mən düşünürəm necə edəcək. Məsələn, bunu bura qoyduq, sonra digər dəmirdəysən. Uşaqlar, boruları unutmayaq. Diqqətlə yerləşdirək, çünki boşluq olsa topumuz ilişə bilər. Bu bizə maneə yaradacaq. bu sonra. Bu niyə də oldu? Bunu aşağı salsın. Biraz da aşağı saxlayırsınız. Aşağı edirsə uşaqlar yolu uzada bilməyəcək. Tədricən onu aşağı indirə gedin ki, döngə eləyəndə də yer qalsın. Aşağı eləmək. Eləsək, burada çox aşağı endirmək ki, o qədər güc yığıb sonra oradan Ona görə mən buranı qaldıra gedirəm. Mən amma oradan güc çıxa bilməyəcək də ora. Güc yığıb çıxmalıdır bura. Çıxmaq yoxdur da, yoxuş olacaq, ancaq enməlidir. Buradan qaydacaqsa əgər, buradan yenidən çıxmalıdır. Buradan qaydacaqsa yenə qalxmalıdır. Siz necə ora çıxartmaq istəyirsiniz? Yol enə gedir axı belə. Elə mən də onu deyirəm. Hara qalxacaq o? Elmdə irəli gedib mənəviyyatda geridə qalan insan, son nəticədə irəli yox, geriyə gedir. Aristotel. Belə dönək, belə qaydaq, ilan kimi ziqzaq. Ya da sən dediyin kimi Araz belə keçsin, belə gəlsin və ortada bitsin. Yuxarı qalxamayacaq. Yuxarı qalxmaq lazım deyil. Buradan döndürsək, əslində yenidən ortaya gəlib qayıda bilər. Yox, bax elə o nöqtədə dönüb topun hərəkəti
mümkün olacaq qədər qaldıraq. Yəni top ilişməsin. Və bu səviyyədə olsa. Uşaqlar, sizin planınız necədir? Bura qədər gəldiniz. İndi yolu döndürmək istəyirsiniz, yoxsa davam edəcəksiniz düz şəkildə? Bəlkə döndürüb ortada bitirək. Hə, siz labirint kimi istəyirsiniz tikməyə. Əla, labirint daha maraqlı olacaq. Bundan məişətdə hardasa istifadə olunur? Çox yaxşı bir sualdır. Sənə bir nümunə deyəcəm və sonra sizlərin fikri mənə maraqlı olacaq. Bunu biz məişətdə su təchizat sistemi ilə müqayisə edə bilərik. Bəs başqa sizin ağlınıza fikirlər gəlir? Nəyə bənzəyir bu yollar? Ola bilər ki, qaz təchizat sisteminə də bənzəyir. Qaz təchizat, neft qaz kəməri ola bilər. Sən necə düşünürsən Abbas? Başqa bir fikrin var? Anatomiyaya toxuna bilərsən. İnsan damarları. Qan damarları, bəli. Başqa? Nilay? Bağırsaqlar. Bəli. Bəs sən necə düşünürsən Nilay? Su daşımaq üçün ola bilər. Qaz, Su su təchizat, dedi. qaz dedik, həşəratlara biraz. Ay, qarışqaların Qarışqa evləri. yuvasının labirinti, tunellər, bəli, tamamilə haqlısınız. Hətta gündəlik həyatımızda metrodan istifadə edirsinizsə, metro tunellərinin də bu şəkildə strukturu var. Gəlin davam edək yolumuzu tikməyə. Bizim hələ çox müzakirələrimiz olacaq. Abbas, sən uşaqlar yolu inşa etməyə davam edənə qədər top götürüb test edə bilərsən. Gəl baxaq görək yolumuz düzgün istiqamətdə irəliləyir. Top yavaşladı və hətta geriyə qayıdır. Sizcə bunun səbəbi nədir? Hündür eləmiş. Hündürlüyü düzəltməliyik. Buyurun, siz düzəldin. Burada bir əl aşağı salaq, orada da aşağı salaq. Çox aşağı getməyin, çünki hələ sonu var yolun. Bu eksponatda iştirakçılar verilən tapşırıqlara əsasən yaradıcılıq, mühəndislik, fiziki və riyazi bacarıqlarından istifadə edərək müxtəlif uzunluqda və formada olan borulardan trek inşa edirlər. Bunun üçün onlar verilən ləvazimatlardan istifadə edərək öz bilik və bacarıqlarını təkmilləşdirirlər. Dostlar, təkrar cəhd edək görək yolumuz irəliləyəcək. Əla, artıq həmən yerdən keçdik. Top sona gəldi. Yolun sonu təbii ki, bu şəkildə olmayacaq. Biz davam edirik və son hissəyə bizim finish nöqtəmiz olacaq. Gəlin yolu bitirək. Testimiz hələ ki uğurla tamamlandı. Aha, indi nə etməliyik? Gəl qısa boruya döngünü taxaq, səndəki boruya. Döndərək, qaytaraq yolu. Razısınız mənlə? At sən bir də görək hələ düşür. Uşaqlar, qısa dərşəm bunu nəzərdə tuturdum. Eyvah! Düşməyəcəkdi, onu biraz arxaya. Ooo, qəşəng, mükəmməl. Amma təbii ki, boru uzada bilərik ki, daha rahat olsun işimiz. Biraz daha uzadıq onda. Əla uşaqlar, topu təkrar ataq və diqqətlə müşahidə edin. Çünki topun hərəkəti ilə bağlı sizə suallarım olacaq. Yavaşladığı yerlərə diqqət yetirin. Bilik düz tətbiq olunanda xeyir, səhv tətbiq olunanda ziyan verir. Sokrat. Müşahidə edin topun sırf hərəkəti harda sürətlənir, harda yavaşlayır. Axır ki, özümüz alqışlaya bilərik, bunu bacardıq. Bizim yolumuz tamamlandı və mükəmməl şəkildədir demək olar. Çünki task yerinə yetirildi, yəni verdiyimiz tapşırığa uyğun olaraq top başladı və finish nöqtəsinə gəldi, hərəkət etdi. Biz bunu düzəltdik. Birinci sualım. Topun sürətini necə artıra bilərik? Buyur Aras. Hündürlüyü daha aşağı salaraq. Hündürlük belə deyim ki, topun sürəti hündürlükdən düz asılıdır. Hündürlük belə deyim ki, daha çox olduqda, daha çox hündürlükdən düşdükcə topun sürəti artır. Ya başlanğıc nöqtəmizin hündürlüyünü artırırıq, ya da istiqaməti getdikcə aşağı edirik. Düzdür. Siz də belə düşünürsünüz, Abbas, Nilay, əlavələriniz var? Bunun əlavə müəllim.
bu yığdığı sürətin azalmasına döngələr də mane olur ki, döngələrə dəydikdə çox vaxt sürətini azaldırdı. Ona görə bəlkə daha möhkəm birləşdirsəydik, həmin döngələrə ilişmədən daha az sürəti gələ Onlar konnektorlarla boruları daha sıx möhkəm birləşdirməklə o da düzgündür. Yəni bunu da qəbul edirəm və döngə sayını artırsaq da o da haqlıdır. Orada da fikrin düzgündür. Nə qədər yol düz davam etsə, o qədər daha tez sürətli olacaq. Amma mənim elə bir tapşırığım yox idi sizə ki, top tez bir zamanda çatsın, əsas hərəkət etməyi idi. Digər sualım var. Araz, nəsə demək istəyirsən? Onlar potensial enerjini artırsaq daha çox olar. Bax, o haqda sualım olacaqdı. Bizim bu yolumuzun, inşa etdiyimiz bu yolun trekin hansı hissəsində topun potensial enerjisi maksimum həddədir? Başlanğıc hissədə yəqin maksimum olar, çünki ən hündürdədir və hərəkət etmir. Düzdür, hündürlükdən düz mütənasibdir. Afərin. Və kinetik enerjiyə gəldikdə bəs necə düşünürsünüz? Cavabı Nilaydan almaq istəyirəm. Nilay, Məncə o hissədə. Niyə elə düşünürsən? Nədən Çünki asılıdır? orada daha az sürətlə getməyə başladı. Çünki hündürlüyü Yəni sən tam düşünürsən ki, sürət nə qədər azdırsa, kinetik o qədər maksimumdur. Razısınız bundan dostlar? Belə düşünürsən? Xeyr, Yox, nə qədər gözlə, gözlə. sürətlidirsə, o qədər çox. Bəli, özü düzəltdi öz fikrini. Nə qədər sürətlidirsə, gəlin Məncə təkrar burada. ataq, görək sürətimiz harda maksimum idi. Deməli biz öyrənmiş olduq ki, Nilay özü bunu düzəltdi ki, nə qədər sürətimiz çoxdursa, kinetik enerjimiz o qədər maksimum olur. Gəlin topu ataq və görək bu yolda sürətimiz təqribi hansı nöqtədə daha çox olacaq. Müşahidə edirik, baxırıq hamımız yola, topa. Topun hərəkətini müşahidə edirik. Sürətin harda daha çox olduğunu müşahidə etmiş olduq. Ən aşağıda. Bəli. Sırf bu yolda son hissədədir, amma bu o demək deyil ki, hər zaman belə olacaq. Çünki inşa etdiyimiz yoldan asılı olaraq daha maylı deyil də düz getsəydi, orada sürət təbii ki, yavaşlayacaqdı. Amma sırf bu yolda maksimum sürət və kinetik enerji finiş nöqtəsində idi. Əla, bunu da tamamladıq. İnteqrasiya haqqında danışdıq ki, hansı fənlərə inteqrasiya edə bilərik, məişətdə nələrlə bənzədə bilərik. Fizikaya da toxunduq. Mükəmməlsiniz. Mühəndislik və komanda işi sizə əladır. Bütün eksponatlarla biz tanış olduq və həll etdik, bitirdik. Keçəcəyik basketbola. Keçən dəfə siz futbol oynadınız, amma basketbol xatırladığıma görə hələ də tam mənimsəməmisiz. Oynamısınız, amma elminə toxunmamısınız, müzakirə olmayıb. Keçid edək ora, orada sizinlə müzakirə edərik. Uşaqlar, siz real basketbol oynamısınız heç? Bəli. Bir komandada neçə üzv olur? 11 olur deyəsən. Yox, o futboldadır. Basketbolda isə Beş nəfər. Bəli, Araz, 5 nəfər olur. Və indi bizim oynayacağımız oyunda amma 5 olmayacaq və real basketbol oyunu necə oynanılır? Əllə. Gedək görə bizdə necədir? Buyurun. Əslində bu otaqda artıq olmusunuz və futbol oyununu oynayaraq elmi ilə tanış olmusunuz. İndi isə gəlin basketbolla tanış olaq. Keçin əyləşin basketbolun oturacaqlarında. Bayaq da dediyiniz kimi basketbol əllə oynanılır. Amma burada tam fərqli olacaq. Mən istəyirəm ki, siz birinci özünüz tanış olasınız bu oyunla, nə etməli olduğunuzu özünüz praktiki şəkildə tapasınız. Buyurun, başlaya bilərsiniz. Səbətə düşən olub uşaqlar. Mükəmməl, əla. Winner, chicken dinner. Nilay, sənə güvənirəm. Nilay, biraz daha yap, Biraz daha möhkəm əyləş. Yan keçdi səbəti. Mükəmməl, oğlanlar artıq 2 dəfə atıb. Gəl mən də sənə dəstək olum. Real basketbol oyunu komanda idman növüdür. Oyunçular topu rəqib komandanın səbətinə əl hərəkətləri vasitəsilə yönləndirirlər. Lakin bu eksponatda səbətlər şüşə konstruksiyasının daxilindədir. Burada da toplar hava axını vasitəsilə idarə olunur. Basketbol topunun trayektoriyası paraboladır və topun səbətə doğru düzgün trayektoriyanı izləməsi üçün 4 faktora diqqət yetirilməlidir. Topun atılma bucağı, başlanğıc sürəti, səbətdən hansı məsafədə və hündürlükdə olması. Bu faktorlardan 3-ü sabit, biri isə dəyişkəndir. Bu qədər kifayətdir uşaqlar. Gəlin indi sizlə müzakirə edək.
Biz hal-hazırda basketbol oynadıq, düzdür? Biz topları necə hərəkətə gətirdik? Hava axını Hava. vasitəsilə. Hava İtələmə. axını vasitəsilə. Bəli, bəs biz bu hava axınını necə yaratdıq? Bizim Buradan basmaqla özü itələdir. içindəki hava sıxıldı və porşinlərin içindəki hava sıxılaraq ora doğru hərəkətləndi. Düzdür, biz təzyiq göstərdik və porşenlərdəki hava hərəkət etdi və topu istiqamətləndirdi hava axını ilə. Mən sizə riyaziyyatdan sual vermək istəyirəm. Bizim topumuzun atılarkən trayektoriyası nədir? Bəlkə parabola. Afərin, tamamilə doğrudur. Topumuzun trayektoriyası paraboladır və bundan əlavə bizim 4 faktorumuz var. Bu 4 faktordan 3-ü stabildir, yəni dəyişkən deyil, eyni qaydada qalır. Birinə isə biz təsir göstərərək Hava axını. dəyişə bilirik. Mən 4 faktoru deyəcəm, arası tələsmə. Siz o 4-ündən hansının dəyişkən olduğunu tapacaqsınız. Birinci faktor səbətin hündürlüyüdür. Səbətin dəyişkən deyil. dəyişkən deyil. Deyil, əla. İkinci faktor səbətin topdan olan məsafəsidir. Dəyişkən Dəyişkən deyil. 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 Üçüncü faktor topun atılma bucağıdır. Deyil. Deyil. Niyə deyil? Əslində dəyişir. Yəni nə qədər sürətlə oturub qalxmalı, sürətlə. Xeyr, Bir dənə dəyişmir. bucağa baxın, Nilay. Bucağa bax gör necədir. O artıq dəmir qurğular vasitəsilə şüşə konstruksiyanın daxilində quraşdırılıb. Amma məsələn biz oturub qalxanda o daha hündürə çıxmağı ya başqa bucaq fərqlənə bilər də bəzən. Orada dəyişdiyimiz şey bucaq deyil, Hava tam da axını. tam da 4-cü faktorumuzdur və bu Tətbiq etdiyimiz güc. Sürət. Topun sürətidir, bəli, Nilay. Biz bucağı deyil, sürəti dəyişə bilirik. Çünki bucaq artıq dəmirlərlə quraşdırılıb və konstruksiyanın daxilində olduğuna görə biz ora müdaxilə edə bilmirik. Bu qədər. Afərin sizə uşaqlar. Ümid edirəm əyləndiyiniz qədər də yeni məlumatlar öyrəndiniz və bununla bizim fəaliyyətimiz yekunlaşdı. Sizə uğurlar. Sağ olun, sağ olun. Fitri ağıl hər hansı bir təhsili əvəz edə bilər, amma heç bir təhsil fitri ağılı əvəz edə bilməz. Arthur Schopenhauer. Bu gün texnologiyanın inkişafı illüziya və reallıq arasındakı bütün sərhədləri aradan qaldırır. Texnologiyanın inkişafı bizi gələcəyə daha da yaxınlaşdırır. Başqa sözlə desək, uğurun düsturu texnologiyanın inkişafı ilə daha ətraflanır.